Salam, Kanal 13-in efirində xəbərlərə baxırsınız. Ermənistan silahlı qüvvələri yenidən atəşkəsi pozub. Belə ki, Ermənistan silahlı qüvvələri Ağdam rayonunun cəbhə xəttində yerləşən Çıraqlı kəndini atəşə tutub. Düşmən əsas hədəf kimi mülki əhalini seçib. Ermənistan silahlı qüvvələri Ağdam rayonunun cəbhə xəttində yerləşən Çıraqlı kəndini atəşə tutub. Belə ki, düşmən ötən gün axşam və bu gün səhər saatlarında Çıraqlı istiqamətində yerləşən qoşulların təmas xəttində atəşkəs rejimini pozub. Düşmən əsas hədəf kimi mülki əhalini seçib, lakin xəsarət alan olmayıb. Mərmilər cəbhə kəndində evlərin dam örtüyünə və hasarlarına dəyib. İyulun 19-unda Bakıda 162 saylı məktəbin direktoru Sevinç Abbasovanın həbsi üçün verilən şikayətə baxılıb. Söhbət 8-ci sinif şagirdi Elena Hacıyevanın intihar etdiyi təhsil ocağının rəhbəri gedir. Mərhum məktəblinin anası Sevil Hüseynovanın vəkilləri isə Bayıl rayon məhkəməsinin qərarından apellyasiya şikayəti veriblər. Həmin qərarla Sevinc Abbasova haqqında ev dustaqlığı qətimkan tədbirinin müddəti daha 2 ay uzadılıb. Sevil Hüseynova isə direktorun həbsini tələb edir. Bakıda intihar etdiyi deyilən 162 nömrəli məktəbin 8-ci sinif şagirdi Elina Hacıyevanın ölümündən təqsirli bilinən şəxsin məhkəməsi keçirilib. Məhkəmədən sonra təqsirləndirilən şəxs mətbuat Vatın suallarını cavablandırmaqdan imtina edərək əraziyən uzaqlaşıb. Əziz Elin mənə ölümündə təqsirli bilirsiniz? Məhkəmə nə qərar verdi? Təhvil göstərmək jurnalistə. Məhkəmə nə qərar verdi? Niyə görə Elin ölümə yaxında videosunu çəkirdiniz? Məqsədiniz nə idi? Niyə mətbuata cavab vermirsiniz? Sıxılınızı nə qədər pozasınız? Hətta biz qərarı almağa belə müraciət eləmədik ki, çünki müddət yox idi. Sadəcə ümumi əsaslarla biz şikayətimizi verdik. Burada da bildirdik ki, biz bildiyimiz anlam vermişik bu ya. Hakim də belə şey verdi ki, yəni onsuz da müddətlər ərzə verəcəyik. Onda qərarı. Belə başa düşürəm ki, müddət keçdiyinə görə... Yox, müddətin bərpasına dair ərzə verir, o standart şeydir və təzən bərpa olunur, baxılacaq. Yəni. Müddət bərpa olunur. Biz bilməyə baxdın qərarıdır, onu da bizə işləyib demək. Biz Yəni əslində bizə belə deyək ki, 9-un işə baxılacaqsa ən azından bizə məlumat verilməli idi ki, biz orada qərar çəkmişik. Bu da ən belə deyək ki, problematik məsələ oldu ki, sən nəyə görə əgər baxılsansa ümumiyyətlə zərər çəkmişə bu arada məlumat verilirsən. Yəni burada təqsiri belə deyək də, təqsir müstəntilindi ki, bizə bu arada ümumiyyətlə məlumatı özümüz belə deyək də, artıq bir neçə dəfə müraciət edəndən sonra şifa ala bilirik. Maraqlı tərəf budur ki, nə birinci əvvəliyyət tutaqlığından onlar müraciət ediblər həbs seçilməsi üçün qətimkan tədbiri, ondan protest vermirdilər. Hal-hazırda da müddətə dair durub müstəntiq deyir ki, müddət keçdiyindən baxılmasın. Yəni, istintaq aparan tərəf bilmək, yəni niyyətlə onları baxılmasın. Ötən gün Sumqayıtda 1-ci polis bölməsinin cinayət axtarış üzrə əməliyyat müvəkkili polis baş leytinantı Rəhman Hüseynli özünü xidmət otağında güllələyib. Sumqayıt Şəhər Polis İdarəsinin 1-ci polis bölməsinin cinayət axtarış üzrə əməliyyat müvəkkili polis baş leytinantı 1995-ci il təvəllüdlü Rəhman Hüseynlinin xidməti otağında meydi tapılıb. Onun odlu silahdan açılan atəş nəticəsində öldüyü müəyyənləşdirilib. Fakt üzrə Sumqayıt Şəhər Prokurorluğunda Cinayət Məcəlləsinin 125-ci maddəsi ilə cinayət işi başlanılıb. Faktla bağlı araşdırma aparılır. Qazaxıstanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri vəzifəsindən azad olundu. Qazaxıstanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri vəzifəsindən azad olunub. Səfir Beybit İsabayev Qazaxıstan Prezidentinin parlamentdəki nümayəndəliyinin rəhbəri təyin olunub.
Müvafiq fərmanı dövlət başçısı Kasım Jomart Togayev imzalayıb. Qeyd edək ki, Beybit İsəbayev 2015-ci il martın 16-dan etibarən ölkəsinin Azərbaycandakı səfiri vəzifəsində çalışıb. Azərqaz İstehsalat Birliyi deputat Madər Hüseynovun oğlu Famil Musayevə qarşı 10.030 manatlıq iddia qaldırıb. Məhkəmə iclasının vaxtı barədə Azərqazla Famil Musayevə bildiriş göndərilsə də heç biri məhkəməyə gəlməyiblər. Üstəlik, məhkəməyə onların iştirakı olmadan işə baxılması barədə ərizə də göndərilməyib. Nəticədə, hakim Səbinə Nuriyeva iddianın baxılmamış saxlanılması barədə qərar qəbul edib. Azərqaz İstehsalat Birliyi deputat Madər Musayevin oğlu Famil Musayevə qarşı 10.030 manatlıq iddia qaldırıb. Famil Musayev təbii qazdan qanunsuz istifadədə günahlandırılır. İyulun 16-sında bir sayılı Bakı İnzibati İqtisad Məhkəməsində Azərqazın deputat oğluna qarşı iddiası üzrə məhkəmənin hazırlıq iclası keçirilib. Azərqazın iddiasında bildirilir ki, Famil Musayevə təbii qazdan qanunsuz istifadəyə görə 10.000 manat borc hesablanıb. Cavabdehdən tələb olunan məbləğin 10.000 manatı həmin məbləğdir. Bundan başqa, Azərqaz məhkəməyə müraciətdən ötürü ödədiyi 30 manatlıq rüsumu da Famil Musayevin ödənməsini istəyir. Vəkillər kollegiyasının vəkili Agil Laycan fərdi vəkil fəaliyyətinə xitam verilib və onun xahişi olmadan 20 sayılı vəkil bürosuna vəkil təyin edilib. Agil Layc hesab edir ki, vəkillik fəaliyyətini tənzimləyən qanunda fərdi vəkilliyin ləğv edilməsinin hüquqi əsası yoxdur. Vəkillər kollegiyası vəkil Agil Laycın fərdi vəkil fəaliyyətinə xitam verib və onun xahişi olmadan 20 saylı vəkil bürosuna vəkil təyin edib. Bu barədə vəkil Agil Layc Facebook səhifəsində məlumat paylaşıb. Vəkil yazıb ki, dünən vəkillər kollegiyasının iclasına dəvət alsa da üzrlü səbəbdən qatıla bilməyib. Stat: Bu gün eşitdim ki, mənim fərdi vəkil kimi fəaliyyətimə xitam verilib və məni iradəm xahişim olmadan 20 saylı vəkil bürosuna vəkil təyin ediblər. Statın sonu. Agil Layc hesab edir ki, vəkillik fəaliyyətini tənzimləyən qanunda fərdi vəkilin ləğv edilməsinin hüquqi əsası yoxdur. Fərdi vəkilin digər büroya təhkim olunması ancaq onun vəsadətə əsasında ola bilərdi. Agil Laiz bildirib ki, seçim imkanı verilmədən ona harasa təhkim etmək vəkillərin müstəqilliyi institutuna ziddir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün paylaşmağı unutmayın. Hələlik.